Həftənin ortasına yetişdik, deməli çərşənbənin nöqtələrini qoymaq vaxtıdır. Mən və sosial şəbəkə fəalı, influencer Deməqoq birlikdə bu sualların üzərində gəzəcəyik. Paşinyanın seçki tapmacası. Özünün təklif etdiyi növbədənkənar seçkini niyə elə özü də ləğv etdi? Xudavənd cətdəsi. İki ay əvvəlin müvafiqəsi bugünkü məsələlərin 2 ay sonrakı həlli haqqında nə deyə bilər? Səfaliyyət içində revanşizm Erməni xəstəliyini yenidən qızışdıran nədir? Ay paradan aya doğru dünyada başlayan ikinci ay yarışına qoşulmaq Türkiyəyə nə verəcək? Azərbaycanın mediasında və sosial mediasında xeyli müddətdir belə bir mübahisə var. Biz Erməni tərəfin təbliğatına xidmət edəcəyi faktları, fikirləri yaymalı yığmı? Bir tərəfdə duranlar deyirlər ki, əsla yox, patriot olmalıyıq. Lazımdısa dişlərimizi sıxıb dərdimizə mərdanə dözməliyik, amma düşməni heç bir halda sevindirməməliyik. İkinci tərəfdə duranlardan fikrini isə mən səsləndirməyəcəm, çünki öz nümayəndələri burdadır. Bura bax görüm, nə patriotiizm. İndi bizi ermənlər izləyir deyə problemlərimizdən danışmayaq. Məntiqinizə qüllü don biçim elə Oyanan ermənlər baxırlar deyə bütün problemlərin haqqında sussaq bir gün boğazımıza kimi problemin içində batarıq ki bu da məntiqli mövqe idi amma son günlərdə baş verəni və şəxsən mənə görə olduqca dəhşətli bir hadisə iki mövqeyin mübadiləsində neytral nöqtə sayıla bilər Ermənlərin Infoteka 24 adlı xəbər saytı və eyni adlı Telegram kanalları var. Orada belə bir xəbər yayılıb. İtkin düşmüş Azərbaycanlı hərbiçilərin anaları paşının yanından kömək istəyirlər. Bu Şekspir dili ilə desək, ölümdən də qara bir dəhşətdir. Minlərlə şəhid ailəsinin olduğu, qazi yaralarının hələ də qanadığı bir ölkədə, hətta dərdi nə qədər böyük olursa olsun, əli bu insanların qanına batmış düşməndən kömək istəyən bir insan ola bilərmi? Özü də o düşməndən ki, bütün Azərbaycanın gözündə dünyanın ən düşük, simasız, səviyyəsiz məxluqudur. Ondan kömək istənilərmi? Açığı əvvəlcə İnanmadım. Həmin xəbərin mənbəyinə Azad Söz kanalına girib baxanda məlum oldu ki, bəli, həqiqətən də oğlu itkin düşmüş bir ana. Çox təəssüf ki, bu sözləri doğrudan da deyib. Amma mən həmin ananı qınaya bilmirəm. Onun isində oğul dağı var. Yanan yaman olurmuş deyillər. Görünür o da yandığından belə yamanlıq eliyib. Amma bu sözləri yayımlayan Azad Söz adlı kanal hər cür pis sözə və münasibətə layiqdir. Heç bir həqiqi Azərbaycan jurnalisti sinəsi dağlı ananın ağzından necəsə çıxan o sözləri heç vaxt, heç bir halda yayımlamazdı. Amma Avropada Siçovul kimi daldalanıb özünü güya Azərbaycana ürəyi yanan kimi göstərən bu Azad Söz və onun kimi digər xəbər edisusları böyük məmnuniyyətlə yayımlayırlar. Çünki məqsədləri həm də budur, Ermənilərə o başlığı vermək. Onlar əslində övladı itkin düşmüş zavallı ananı da çox pis vəziyyətdə qoyurlar digər şəhid, qazi və itkin anaların da bütün hislərini təhqir eləyirlər, amma vəcizlərinə deyil. Aldıqları tapşırıq vətəndaşda dövlətə qarşı nifrət oyatmaqdır. Bunun üçün isə bütün vasitələr məqbuldur. Ona görə də mənim həmin suallara bir mənalı cavabım var. Hər bir azərbaycanlının problemini mütləq peşəkar və özü də mahiyyətscə azərbaycanlı olan jurnalist işıqlandırın aldı. Sosial mediada qeyripeşəkar və vicdansız, təkcə formacı Azərbaycanlı olanların öhdəsinə qalanda isə bax belə dəhşətlər yaşanacaq. Çünki onların məqsədi əsla vətəndaşın probleminin həllini tapması deyil. Onların istədiyi bir problemi daha ağır 100 problemə döndərməkdir. Bu zaman isə ermənilərə ideoloji tezisləri də verilir, özümüzün şəhid və qazilərimiz də təhqir olunur. Bundan sonra şəxsən mənim ağzım qan olsa, bunların yanında tüpürmərəm. Bəli, hər bir Azərbaycan vətəndaşı problemini qabarda, səsini ucalda, hətta etiraz eləyə bilər, amma bu prosesin radikal media, xüsusilə də xaricdəki sovu yuvalarından, bu da kamera uzadan radikal media təbəfəndən işıqlandırılmasına elə özü etiraz etməlidir. Bilin ki, onlar sizi sevdikləri üçün yanınıza qaçmırlar. Onların niyyəti tamamilə başqadır. Onlar sizdən və probleminizdən sadəcə istifadə etmək istəyirlər. Özünüzdən və probleminizdən Bacandıqca uzaq tutun bu ideoloji spekulyant dərd alqetçilərini. Fevralın 7-sində Azərbaycanlı hərbiçilər rusiyalı sülh mədamlarının müşayyəti ilə Xudavəng manastırına gedən bir qrup ermənnini ora buraxmadılar. Bu çox maraqlı və həm daxildə, həm də xaricdə ibrət götürüləsi bir hadisədir. Yad asalar, bir müddət əvvəl Xudavəngin kimin nəzarətində olması psixoloji müharibə mövzusu idi. Ermənilər göstərməyə çalışırdılar ki, ora özləri nəzarət eləyirlər. Onların bununla bağlı yaydığı məlumatlar Azərbaycanda da qələbəmizə kölgə salmağa çalışan bəzilərinin əlində arqumentə çevrilirdi. Hər şeyi üstümüzə atma. Bizdə günah yoxdu. Biz gördüyümüzü demişdik. Amma maraqlı nəticədə elə burdan çıxır. Demək ki, bu məsələlərdə heç də hər şey göründüyü kimi deyil. İndi buyurun, məlum olur ki, Xudavəndə tam şəkildə Azərbaycanlı hərbiçiləri nəzarətə əyillər və istəsələr ermənləri o da buraxmaya da bilərlər. Halbuki 2 ay əvvəl ermənlər tamam ayrı şeylər yazırdılar bu monastırla bağlı. Sadəcə zaman hər şeyi yerinə qoydu. İndi də ermənlər eyni psixoloji mübarizəni Qara Bağa səfərlər mövzusunda aparmağa çalışırlar. Guya ora getmək istəyən xaricilərin Azərbaycandan icazə almasına gərək yox uymuş. Bunu psixoloji təsir vasitəsinə çevirməyə can atırlar. Amma Hudavənd cəhvalatı göstərildi ki, bu davranışlar yersiz və zamansız cığallıqdan başqa heç nə deyil. Sadəcə bir qədər də zaman lazımdır və salam kimin hara, necə, hansı icazə ilə getdiyi qəti şəkildə bəlli olacaq. Həftənin ilk yarısının ən maraqlı hadisələrindən biri Ermənistanın baş naziri Nikol Paşinyanın növbədən kənar parlament seçkisi keçirməkdən imtina etməsi idi. Mənim addımın fraksiyası ilə baş nazirlə görüşəndən sonra bəlli oldu ki, seçki zəd yoxdur, hamı başını aşağı salıb işini görməli idi. Paşinyan da 10 Noyabr anlaşmasından sonra təklif etdiyi yol xəritəsini həyata keçirəcək. Bu xüsusi ilə təhlil tələb edən bir hadisə, əsl siyasi tapmacadır. Axı növbədənkənat seçkində elə paşınyan özü təklif etmişdi. Bəs nə baş verdi ki, özünün təyin etdiyi seçkini 3 həftə sonra elə özü ləğv etdi. Və bu hadisə Ermənistanda cərayan ediyən siyasi proseslərin gələcəyi ilə bağlı hansı ipuçlarını verir? Dişikdir də. Özün bayaq dedin axı. Düşükdən başqa nə gözləmək olar? Paşinyanın növbədən kənar seçki təyin etməkdə məqsədi əslində etimadı tam itirmiş iqtidarı üçün yeni legitimlik krediti qazanmaq idi. Yəni bu elə bir seçki olmalı idi ki, hakimiyyət dəyişməsin, sadəcə Paşinyan daha rahat şəkildə fəaliyyətinə davam eləyə bilsin. Amma ortaya gözlənilməz bir faktor çıxdı. Daha doğrusu, çıxarıldı. Robert Koçaryan o Moskvanın aşkar dəstəyi ilə elə bir start götürdü ki, hətta uzaqdan baxan da aydın idi. Paşinyan bu döyüşü uda bilməyəcək. Ona görə də raund ləğv edildi. Bu qədər asantdı? Bəs ona etiraz edənlər təzədən mitinqlərə başlayacaqlar axı. Ən maraqlısı də elə budur. O qədər maraqlı bir kombinasiya işlənilib ki, Paşinyanın öz başının məhsulu olduğuna inanmaq istəmirsinizsən. Deməli, növbədən kənar seçki elanı olundu. Cavabında Adobe Castaryan Pashinyana qarşı əsas fiqur kimi irəli sürüldü. Onun bundan sonra verdiyi müsahibədə xeyli maraqlı mesajlar var idi. Navalny ilə Pashinyan praktik olaraq eyni adamlardı. Ermənistanın baş naziri ilə Rusiyalı müxalifətçi insanlarla manipulyasiya etməyi bacarsalar da təcrübəsizdilər. Belə adamların meydanə çıxması sistem əleyhinə yönəlmiş trenddir. Bu trend informasiyanın sosial şəbəkələrdə yayılması ilə təşəkkül tapır. Pashinyanla Navalnini eyni adam saymaqla Koçaryan onların hər ikisinin Qərbin panikində yetişmiş siyasi tələvez olduğuna və Kremlin əleyhinə işlədiklərinə eyham vururdu. O həmçinin Bildirdi ki, Ermənistanla Rusiya daha sıx inteqrasiya etməlidilər. Daha sonra Moskvanın gəlejo çubuğunun işarəsi ilə 17 partiyadan ibarət Vətənin xilası müxalif bloku parçalandı. Onların lideri seçkidə iştirakdan imtina edən Vazgen Manukyan oyundan qırağda qaldı. Özlərisə Kaçaryan ətrafında birləşdilər. Nə alındı? Birləşmiş müxalifət yoxdur. Zorla tapdıqları lider Vazgen Manukyan ofsayda düşüb Kəçəryanın ətrafında şıdırlığı templə yeni seçki bloku yaradılıb və Valya seçki adı olmayacaq. Paşinyan heç yerə getmir, əvəzində birləşmiş müxalifətdən də xilas oldu. Bəs o, ağsaqqalın axırı nə oldu? Həmin o oyundan kənarda qalanı deyirəm. Belə məlum olur ki, Vazgey Manukyan hansı oyunun qurulduğunu ya təxmin edibmiş, ya da etməmişdisə belə Kaçariyanın ətrafında ona yer yox idi axı. Nəticədə o siyasi oyunda vurulmuş fiqura çevrildi. Erməni müxalifətinin zaten lider qıtlığı keçirdiyi bir məqamda bu böyük itkidir. Ona görə də növbəti mitinqi fevralın 20-sinə təyin eliyiblər. O da əgər baş tutacaqsa. Hakimiyyətdəkilər bunu mitinqlə də sosial sifaidin olmaması ilə izah edirlər. Əslində isə məsələ tamamilə taktiki xarakterlidir. Zorla yaradılan müxalif koalisiyə bir manevr nəticəsində dağıldısa mitinqi kim təşkil edəcək ki? Bilirsən də, mən həm də <coughs> politoloqam axı. Ümumiyyətlə blogerlərin hamısı həm də politoloqdurlar. Ona görə sənə bir ağıllı versiya deyim. Bu elə Rusiyanın öz oyunudur. Moskvaya Paşinyanın qalması lazımdır ki, qol çəktdiyi müqaviləni axırına qədər <coughs> yerinə yetirsin. Yoxsa hara gedəcək? öz başınadır bəyəm. <laughs> Onun işini kim gəlib davam eləyəcək? Paşinyanın seçkidən imtina eliyəndən sonra sakitcə Moskvaya getməsi göstərir ki, bu versiya o qədər də əsaslısız deyil. Ola bilər bu kombinasiyə Birləşmiş müxalifət mitinqləri, Kaçariyanın meydana atılması doğrudan da Paşinyana dərs vermək üçün qurulubmuş. Ola da bilər ki, həqiqətən Paşinyanı Kaçariyanla əvəzləmək istəyiblər, amma ortaya hansısa başqa amillər daxil olur. Məsələn, bu Azərbaycanın gizli pərdə arxası etirazları da ola bilər. Səfidləri dərhal Tseripetvatsiyanla görüşən Abış və Fransanın prosesə müdaxiləsi də hər nədisə nəticədə Moskvada bu qərara gəliblər ki, Paşinyanı çağırıb möhkəm danlamaqla bir müddət daha işləməsinə icazə vermək olar. O da marağıldı ki, Paşinyan seçkiləri ləğv eləyən kimi dərhal hökumətin iclasında polisdə islahatlardan başladığını elan etdi. Azvezjanın ötən bu daxlışında biz onun məhkəmə islahatı adı altında yeni hakimlər təyin etməklə əslində müxalifəti təqib üçün əlavə mexanizm yaratdığını şərh etmişdik. İndi isə Paşinyan həm də yeni patrul xidməti yaradı. Belə görünür ki, martın sonuna qədər öncə İrəvanda fəaliyyətə başlayan bu yeni patrul xidməti yeni hakimlərlə birlikdə müxalifətin aksiyalarının qarşısını almağa xidmət etməlidir. Beləliklə diktator hakimiyyətini möhkəmləndirməyə çalışır. Çünki iqtisadi vəziyyət ondan xəbər verir ki, əks halda müxalifət nə qədər zəyif və aciz olsa belə, yaxın aylarda Ermənistanda sosial partlayış qaçılmaz olacaq. Bax, bu şəkil son günlər Ermənistanın sosial şəbəkələrində tez-tez paylaşılır. Paşinyan demişdi ki, ölkədən gedən ermənilərin qayıtmaması pandemiya ilə bağlıdır. Gediş-gəliş açılandan sonra Rusiyaya gedən ermənilər ölkəyə dönəcəklər. Şəkildə Moskvadan Yerevana uçan Boeing 777 təyyarəsinin salonu əks olunub. Bu şəkil simvolik olaraq onu göstərir ki, gedənlərin heç biri geri qayıtmır. Son 100 ildə Ermənistanda doğulanların illə-üzdə sayını göstərən qrafikdə bu baxımdan maraq doğurur. Məlum olur ki, hazırda bu göstərici son əsrin minimumlarına, 1945-ci ilin səviyyəsinə doğru düşməkdədir. Bu həftə açıqlanan rəsmi rəqəmlərə görə isə ötən il Ermənistanın xarici ticarəti 13.2% azalaraq təxminən 7 milyard dollara düşüb. Yəni əhali azalır, iqtisadiyyat azalır, iddialar isə artır. System of a Down roq qrupunun lideri Serj Tankian erməni diasporasının əsas simalarından biridir. Bu həftə o 2 twiti ilə qalma qələ səbəb oldu. Əvvəlcə Baydendən tələb etdi ki, əgər Ermənistanla dialoqu bərpa etmək istəyirsə, qondarma Erməni genosidini tanımalı və Ərdoğanı da həm buna, həm də Ermənilərə təzminat verməyə məcbur etməlidir. Daha sonra isə Tankyan gördüyünüz bu twiti paylaşdı. Biz tarixi torpaqlarımız olan Ararat və Qarsı da həmçinin götürəcəyik. Sağ olun. Yəni Erməni diasporası faktiki Türkiyəyə ərazi iddia edisi eləyir, həmçinin sözü isə ona işarədir ki, Qarabağdan savayı, həmçinin Ağrını və Qadsı da alacaq. Digər tərəfdən isə Ermənistanda pilotsuz uçan aparatların istehsalının başlanması ilə bağlı xəbərlər yayılıb. Düksək texnologiya sənayə naziri Akop Arşakyan artıq sınaqların başladığını bəyan edib. Bildirilib ki, UL-300 pualları həm kəşfiyyat missiyası yerinə yetirib, həm də uçan döyüş başlığı, yəni kamikaz zətlərin kimi istifadə oluna bilər. İkinci Qarabağ müharibəsində dronların oynadığı rolu nəzərə alsaq, bu deməkdir ki, Ermənistan faktiki revanş hazırlıqları haqqında mesajlar verir. Özü də eyni zamanda həm Türkiyəyə, həm də Azərbaycana. Düzdür. Onun demoqrafik və iqtisadi göstəricilərinin fonunda son dərəcə gülünc görünür və istisna deyil ki, ölk növbədə daxili ideoloji məqsədlər üçün nəzərdə tutulmuş addımlarıdır. Amma bütün hallarda qardaş Türkiyənin su yatar, düşmən yatmaz məsələsini heç vaxt yaddan çıxarmamaq və Həmişə düşmənlə yeni üzləşmələrdə hazır olmaq lazımdır. Azərbaycan hərbi əzələlərini böyütməkdə davam etməlidir. Qardaş Türkiyənin qarşına qoyduğu yeni məqsəd isə göstərdi ki, o tezliklə Ermənistanın və bütün erməni hava dadarlarının əlinin heç vaxt çatmayacağı yüksəklikdə olacaq. Sözün hər iki mənasında. İnşallah ayağa gedirik. Hazırlıqlarına başladığımız Ay programı ile bu hedefi iki aşamada tamamlamayı planlıyoruz. İlk aşamada 2023 yılı sonunda yakın dünya yörüngesinde ateşleyeceğimiz kendi milli ve özgün hibrit roketimizle aya ulaşarak sert iniş gerçekleştireceğiz. Uzay aracımızı yakın yörüngeye çıkaracak ilk fırlatmayı uluslararası işbirliği ile hayata geçireceğiz. Bu görevi tamamladığımızda hem aya ulaşmayı başaran ülkelerden biri olacak hem de ikinci aşama ay misyonu için gerekli bilgileri toplamış olacağız. Ay para ülkesi aya canatır. Bunun qardaş Türkiyə üçün nə demək olduğunu bir az dərindən təhlil etmək lazımdır. Ümumiyyətlə bir ölkə üçün aya uçmaq nə deməkdir? İstər istəməz ilk növbədə yada düşən 1962-ci ilin 12 sentyabrında John Kennedy-nin Texasda tələbələrin qarşısında çıxış eləyərkən dediyi, sonradan əfsaniyə çevrilən bu çıxış düşür. Biz bu onillikdə ayı uçmaq qərar almışıq. Ona görə yox ki, bu asandır. Ona görə ki, bu çətindir. Bu məqsəd bizi birləşməyə, öz gücümüzü qiymətləndirməyə vadər edəcək. Bu bizim qəbul etməyə hazır olduğumuz bir çağırışıdır. Sonraya saxlamaq istəmədiyimiz və bütün başqa məsələlər kimi uğurla öhdəsindən gələcəyimiz çətin bir məsələdir. Bu çıxışdan 14 ay sonra elə həmin Texastada kennədə öldürülsə də 20-ci əsrin ən böyük elmi texnoloji qarşıdurması olan ay yarışında Amerika ISS-dir və tam qalib gəlir. Amerika kosmonavtlar 3 dəfə ayın ətrafında hərriləninə, 6 dəfə təbiiq peykimizi enirlər. SSR-nin bacardığı isə maksimum bu olur ki, Orta Asiya çöllərindən tutulmuş 2 məzlum tisbağanı ayın ətrafında dövrətə vurmağa göndədir. Və salam. Bununla da ay yarışı başa çatır. Ondan sonra keçən 50 ildə pilotlu kosmonavtika sahəsində daha əhəmiyyətli heç nə baş vermir amma Kennedy haqlı idi. Aya uçmaq son dərəcə baha başa gəlsə də, Amerikanın inkişafında misilsiz rol oynadı. Çünki bu fantastik missiyanın üzərində işləyərkən ölkənin elmi texnologiyası xeyli əngelləri aşaraq ABŞ-a elm və texnologiya yarışında şəksiz liderliyi təmin etdi. Zərafət deyil, o dövrdə nəhəng super dövlətin ümumi daxili məhsulunun 4 faizi NASA-nın büdcəsinə ayrılırdı. Maraqlıdır ki, 2-3 il qabaq nə baş verdisə, dünya ölkələri yenidən Ay yarışı haqqında danışmağa başladılar. Məlum oldu ki, üç böyük dövlət, ABŞ, Rusiya və Çin yenidən aya insan göndərmək üçün hazırlıqlarə başlayıblar. Nə baş verdi? Niyə 50 il heç kimin yadına düşməyən ay birdən-birə yenidən belə matah oldu? Sənin kimi jurnalistlər bu cür suallara çox cansıxıcı cavab verirlər. Əslində maraqlı cavablar konspirasiyadır. Gəl sosial şəbəkəyə. Orda yazaq, oxu. Sənə söz deyirəm, Ayda nəsə çox vacib bir şey tapılıb. Bizə demirlər, ona görə də hamı ora canatır. 2017-ci ildə Tramp bəyan etdi ki, Amerika aya qayıdır. NASA təxminən 2030-cu ildən bir qədər sonra təbii peykimizə enməyə hədəflənib. Rusiya 2033-35-ci illərdə 2 dəfə aya insan göndərməyi planlaşdırır. Çinin avtomatik stansiyaları artıq aya eniş edib, 2030-cu ildə isə öz terminləri ilə desək, Taikonaut göndərməyi planlaşdırırlar. Və əgər NASA-nın Elon Musk adlı Dəcəl uşağı kartları qarışdırmasa desənsən, Çin digər rəqiblərini qabaqlayacaq. İsrail, Cənubi Koreya və Hindistan da özlərinin ay iddialarını ortaya qoyublar. Beləliklə, yaxın 20 ildə ay klubu haqqında danışmaq olacaq və məlum oldu ki, Türkiyədə yaxın gələcəyin ay klubuna üzvlüyə iddiası da özü də çox ciddi şəkildə. Qardaş ölkənin ay klubuna üzvlüyü onun super dövlətlərlə bir boy sırasında düzülməyini təmin etməklə Dünyadakı nüfuzunu tam yeni səviyyəyə qaldıracaq, amma əlbəttə ki, bu heç də yeganə bonus deyil. Baqışçı suala qayıdaq. Bu çox bahalı missiyə, axı hər halda nə verir ki, dövlətlər arasında yeni yarış başlayıb. Mən özüm kosmosun romantika olsam da, ciddi qurumların aya romantik niyyətlərlə canatdıqlarına inanmıram. Yəni Ay gələcəkdə kosmosun dərinliklərini tədqiq etmək, Marsa digər planetlərə insan göndərmək üçün baza rolunu oynaya bilər kimi romantik fikirlər mənə inandırıcı görünmür. Ordan helium yaxud hər hansı başqa faydalı resursun gətiriləcəyi haqqında deyilənlər də həmçinin. Ayda Decepticonların bazasında olmasına da inanmıram. Amma belə görünür ki, yaxın 40-50 ildə ayda daimi baza saxlamaq yerdəki geosiyasi mübarizə baxımından önəmli faktora çevriləcək. Digər tərəfdən Elmin və texnologiyaların sıçrayışlı, növbəti sıçrayışlı inkişafı üçün məhz belə missiyaların qarşıya qoyulub başlanması tələb olunur. Ayə uçmağın birbaşa xərcləri, yəni raket, skafandlar, ay modulu, idarə pultu və s. və elə əxırı nəsaycəyimcisi 2,3 milyard dollara da başa gəlmişdi. Bütün qalan xərclər isə bunların yaradılması üçün lazım olan texnologiyaların və fundamental elmin inkişafına yönəldilmişdi. Məhz həmin inkişaf Amerikanı super dövlətə çevirdi. İndi yenidən ayaq qayıtmaq və orada daimi baza saxlamaq bəşəriyyətin yeni elmi texnoloji sıçrayışı üçün gözəl baza, yeni trampolin formalaşdırıla bilər. Təbii ki, bu zaman qabaqda gedənlər ay yarışında önə çıxan dövlətlər olacaqlar. Onların arasında qardaş Türkiyədə olacaqsa, bu bütün türk dünyasının uğuru sayılmalıdır. Biz bütün bu prosesləri izləyib, vaxtlı-vaxtında sizin üçün təhlil etməyə çalışacağıq. Siz də əlbəttə ki, az visionizliyin və möhkəm ol